Ben Kamil çıxsın. Hə, bu yana gedirəm. Hə, bu yandan gedəcək. Biz gedək dalınca. Hara gəldi atırlar, boş şeydir, basmas verilir. Əlli kilometr saat yarım yolumuz var orada. Saat yarım çox yol var. Qəşəngdir axır ki, yaxşı gəldik.
Yoxsa bir gün az da gəl qayıt. Yəni yol sürsün. Görəkəm, hara gedir? Düz gedir, sağa gedir, sol gedir, yandım reçdə. Salam. Necə sənə rahat? Narahat eləmədim sənə. Ha, yolda yox, yolda yox. Oldu qardaşım. Yes. Semiçki. Uyyaa. Gece girəsən bu qardaşım. Səni verəmə şükür.
Qaç içində. Buradan sonra kontaktlar başlayacaq yerində. Axmaq yollar başlayacaq oralarda. O şəkillərdə tunel mi olacaq? Körpü olacaq nə hündüründə, nə uzunluğunda? Nə danışırsan? Bu şimdi Fakıb Amerika'da. O pervalıcada hamısını körpü ilə yola verəcək. Ha. Bir yana baxanda yaxşı bir dəyəşir. Əlbəttə ki. Tərrəmə, tərrəmək olmaz. Tərrədin sonrasında soyuq oladın. Körpüyə bax, haradan açıq. Oradan get bu tunel, oradan get bu tərəfə. Şey, fundament atıblar, körpünə. Bu belə-belə yollar olmadı. Bu gecə aşağı, oradan çıxacaq yuxarı. Bu köynə yoldur, o təzə yoldur. Hə, onu təzə tikir. Onda burada olacaq tras.
O deməli tuneldir yaşayan. Mostla bu ya bu əyər yerlər var, bu gedir yenə. Hə, hə. Bunların hamısını bir dənə mostla bağlaşa edəcəkdi. O ki, saz gedir dağın içinə. Da dağın içinə çıxmayacaq. Dəyər o most turbaları görsən. Hə, gedir, orada qutarır, oradan o şeylə qazırlar, deşirlər falan.